Əziz Hürriyyə TV tamaşaçıları, xəbəriniz olsun ki, Dövlət Təhlükəsizlik Xidməti növbəti əməliyyatı həyata keçirdi. Xəbərə keçməzdən qabaq kanalımıza abunə olmağı, xəbəri dinləyərək bəyənməyi və paylaşmağı unutmayın. Dövlət Təhlükəsizlik Xidmətinin keçirdiyi əməliyyat istintaq tədbirləri nəticəsində xarici dövlətin ərazisində qanunsuz silahlı birləşmənin tərkibində iştirak edən şəxslər saxlanılaraq məsuliyyətə cəlb olunub. Dövlət Təhlükəsizlik Xidmətinin saytına istinadən xəbər veririk ki, istintaqla Azərbaycan Respublikasının vətəndaşları 1980-ci il təvəllüdlü Cumayev Mənsur Məmmədəlioğlunun və 1971-ci il təvəllüdlü Cahangirov Nəsir Qaçayoğlunun ölkə hüdudlarından kənarda getdikləri dövlətin və Azərbaycan Respublikasının qanunvericiliyi ilə nəzərdə tutulmayan silahlı birləşmənin fəaliyyətində iştirak etdikləri müəyyən edilib. Aparılmış araşdırmalara əsasən məlum olmuşdur ki, Mənsur Cumayev və Nəsir Cahangirov qanunsuz silahlı birləşməyə qoşulmaq məqsədi ilə 2011-ci ildə ölkəni tərk edərək qeyri-legal yolla xarici dövlətin ərazisinə keçməklə orada fəaliyyət göstərən Səlahəddin dini ləqəbli şəxsin rəhbərlik etdiyi cinayətkar birliyə daxil olmuş və həmin silahlı qruplaşmanın tərkibində döyüş təlimlərində və əməliyyatlarında iştirak etmişlər. Faktla bağlı Mənsur Cumayev və Nəsir Cahangirov Azərbaycan Respublikası Cinayət Məcəlləsinin 12.1-279.1-ci Azərbaycan Respublikasından kənarda qanunvericiliklə nəzərdə tutulmayan silahlı birləşmələrin fəaliyyətində iştirak etmə maddəsi ilə təqsirləndirilən şəxs qismində məsuliyyətə cəlb olunmuş və barələrində məhkəmənin qərarı ilə həbs qətimkan tədbiri seçilmişdir. Adları qeyd olunan şəxslər istintaq zamanı törətdikləri cinayət əməlinə etiraf etmiş və səmimi peşmançılıq hissi keçirdiklərini bildirmişlər. Onu da əlavə edim ki, hazırda cinayət işi üzrə istintaq əməliyyat tədbirləri davam etdirilir.